öğrenmek isteyen herkese salam. Bu gün sizinlə qarışıq mövzulardan ibarət imtahan tipli testlər işləyəcəyik. Sabah artıq məzunların imtahanıdır. Düşünürəm ki, bu testlər sabahki imtahanda məzunların qarşısına çıxa biləcək mövzulardan ibarətdir və onlara ə, kömək olacaqdır. Gəlin başlayaq ilk qrammatik sualdan, yəni 7-ci sualdan. Choose the correct variant, yəni doğru variantı seçin. Let's go by plane. It's then other kinds of transport. Əgər variantlara baxsanız, görərsiniz ki, ki mövzu sifət mövzusudur. Sifət və yaxud zərf ə, demək olar ki bütün imtahanlara düşür, yəni sabah məzmunların qarşısına çıxacaq olan mövzulardan biridir. Ə, gəlin indi baxaq, biz bu testi necə cavablaya bilərik? Bizim ə, burada ə, köməkçi sözümüz var, zənn sözüdür. Zənn varsa əgər bir cümlədə ə, o zaman siz zəndən əvvəl müqayisə dərəcə işlətməlisiniz. Müqayisə dərəcə isə əgər çoxhecalı sözdürsə morla düzəlir, azhecalı sözdürsə ə, R şəkilçisi, yəni Azərbaycan dilində R hərfləşməsi ilə düzəlir. E, bu zaman biz gəlin variantlara baxaq. A variantında most sözü var. Xeyr, most üstünlük dərəcənin göstəricisidir. B-də much more comfortable doğru cavabdır. More comfortable müqayisə dərəcədir. Müqayisə dərəcənin də qarşısında bəzi sözlər işlənə bilər. Much, a little, a bit, a lot kimi sözlər var ki, onlar müqayisə dərəcənin göstəriciləri hesab olunur. Yəni B variantı doğru cavabdır. C-də much comfortable. Xeyr, e, much comfortable heç bir dərəcə göstər dərəcə düzəltmir və burada müqayisə dərəcəyinin bir düzəlməsi göstəricisi yoxdur deyəcəyini də yanlış cavab kimi çıxırıq. D-də very comfortable adi dərəcədədir. Very, as, so, as, as no so as kimi sözlər var ki, bunlar adi dərəcənin göstəriciləridir. Zənnlə heç vaxt işlənmir. D variantı very sözünə görə, E isə az sözünə görə yanlış cavab kimi çıxdılar. Doğru cavab oldu B variantı much more comfortable. Bəzən şagirdlər burada much more görərkən çaşırlar, çünki much heç də sifətin bir göstəricisi kimi qəbul edə bilmirlər və bil, ya və yaxud da ki öyrənməyiblər. Ona görə bunu yanlış cavab kimi çıxırlar, amma a much, a little, a bit, a lot kimi sözlər vardır ki, onlar mütləq özündən sonra müqayisə dərəcə tələb eləyir. 7-ci sualda cavab oldu B variantı. Növbəti suala keçid edirik. 8-ci sual əvəzlik mövzusudur. Variantlara baxarkən artıq görmək olur doğru cavab, yəni hansı mövzu olduğunu. If you want to learn about Georgia and people advisable to visit. İndi gəlin burada doğru cavabı müəyyənləşdirək. It, its və x. Bu da ən çox çaşdırıcı nüanslardandır. Ən çox da apostrofsuz s və apostroflu s itə artırılmış bu şəkilçilər şagidləri çaşdırır. Əgər itə apostrof s artırılırsa, bu zaman o It-in qısaldılmış formasıdır. It is deməkdir. It is-i nə zaman seçirik? Yəni apostroflu s-i o zaman seçirik ki, cümlədə xəbər olmasın və biz bu cümləyə özümüz xəbər yerləşdirməli olaq. E, yerdə qalan hallarda, əgər cümlədə xəbər varsa, e, o zaman siz it is seçə bilmərsiniz. Apostrofla s-i seçə bilmərsiniz. Bu zaman apostrofsuz it's yiyəlik əvəzliyini seçirsiniz. İndi gəlin birinci cümləyə baxaq. If you want to learn about Georgia and e, artıq bizdə cümləmiz də xəbər oldu. Baxın, want sözü var. Want istəmək felidir, cümlənin xəbəridir. O zaman bizə cümləyə əlavə bir xəbər artırmağa ehtiyacımız yoxdur. Yəni it apostrof s olan hissələr çıxırıq. A variantı və D variantı yanlış cavabdır. Deməli it's olmalıdı. And its people. Onun insanları. Artıq biz keçirik ikinci tərəfə. İkinci tərəf ə, artıq mürəkkəb cümlə olduğuna görə cümləyə əlavə mübtəda və xəbər artırmalıyıq. Biz advisable to visit b çünki birləşməsində xəbər yoxdur. Burdakı to visit xəbər deyil, bu tamamlıqdır. Deməli, bu zaman biz it apostrof s-i artırmalıyıq ki, cümləyə mübtəda və xəbər əlavə etmiş olaq. O zaman C variantındakı it-si də çıxırıq. Cavab olaraq qalır B və E variantları. İndi ikinci tərəfinə müəyyənləşdiririk. To visit, visit feldir, tamamlıq kimi işlənib, amma cümlədə feldir, xəbər deyil. Fel də özündən sonra mütləq obyekt əvəzlik tələb edir deyə biz obyekt it-in obyekt əvəzliyini seçirik ki, o da elə it-in özüdür. B variantı If you want to learn about Georgia and its people, It is advisable to visit it. Əgər Gürcüstan və onun insanları haqqında öyrənmək istəyirsinizsə, yaxşı olar ki, oraya səyahət eləyəsən, ora səfər eləyəsən. Yenə qeyd edirəm, əgər cümldədə xəbər varsa, ə, apostrof s olan it-i seçə bilmərsiniz. Əgər cümlənin xəbəri yoxdursa, ora biz xəbər əlavə etməliyik. Bu zaman it apostrof s seçmək lazımdır ki, orada is xəbər funksiyasında iştirak etsin. Cümlədə fel varsa və yaxud söz önü varsa, fel və söz önündən sonra da mütləq obyekt əvəzi alməlidir. 8-ci sualda cavab oldu B variantı. Deməli, ə, sabah düşəcək olan mövzular çərçivəsində sifət və ya zərf və əvəzliklərdən hər hansı biri olacaqdı. Ona görə bu mövzuları bir son dəfə təkrar eləyin, nəzər salın. Növbəti 9-cu sualla keçid edirik. 9-cu sualda variantlara baxanda görürük, kəmiyyət bildirən sözlərdir, yəni quantifyersdir. Yenə doğru cavabı seçməliyik. How much time did you spend on this project? Əm, I spent time. Baxın, burada bizə kömək edən söz time sözüdür. Time vaxt mənasında sayıla bilməyən isimdir. Elə bizdə də vaxt mənasında işlənibdi. Əgər dəfə mənasında işlənsə, sayılan isim olur. Dəfə mənasında işləndiyində ondan bilirik ki, time sözünün sonunda s şəkilçisi olur. Yəni cəmlənir. Burada şəkilçi olmadığına görə deməli zaman, vaxt deməkdir və sayıla bilməyən isimdir. Sayıla bilməyən isimlə işlənən kəmiyyət bildirən sözləri seçməliyik. Bunlar hansılardır? Deməli, enough hər biri ilə işlənə bilər, istər sayıla bilən, istər sayıla bilməyən isimlərlə işlənə bilər. A little sayıla bilməyən isimlərlə işlənir və much sayıla bilməyən isimlərlə işlənir. Yerdə qaldı several və too many, bunlar sözündən sonra mütləq cəm isim tələb edir. Həmçinin a lot of da var ki, a lot of sayıla bilən və sayıla bilməyən, yəni tək və cəm isimlərlə işlənə bilər və həmçinin few var ki, few və a few özündən sonra mütləq cəm isim tələb eləyir. Kəmiyyət bildirən sözlərə də bir nəzər salın. Çünki səbəb qarşınıza çıxacaqdı. Deməli 1, 2 və 3-cü variant, yəni A variantı doğru cavabdır. 10-cu sualla baxırıq. Nouns in the singular, yəni təkdə olan isimləri istəyir. Təkdə olan isimləri müəyyənləşdirməyin bir yolu s şəkilçisi olmayan isimləri seçməkdir. Yəni cəm şəkilçisi olan s artırılmamış sözlər və bəzən də elə olur ki, sözdə s şəkilçisi, cəm şəkilçisi olmasa belə söz özü cəmdə olur. Bunu da yalnız və yalnız öyrənmək lazımdır. Gəni variantlara baxaq. A variantında people var, artıq people cəmdədir və boats cəmdədir, s şəkilçisi var. B variantında story, news və movie. Hər üç söz tək sözdür, singular noundur. News sözünün sonundakı s hissəciyinə baxmayaraq bu şəkilçi deyil, cəm şəkilçisi deyil, sözün öz hissəciyidir. News xəbər deməkdir və həmişə sayıla bilməyən isim kimi işlənir, yəni tək isim kimi işlənir. Story təkdədir, movie təkdədir. C variantında people cəmdədir, adults cəmdədir. D variantında feet ayaqlar deməkdir, cəmdədir. Kökdən dəyişən isimdir. foot. Əgər 2 o ilə yazılsaydı təkdə olardı. E, feet yazılarsa cəmdə olur. Yəni D variantı yanlış cavabdır. E-də seasons cəmdədir kayçı deməkdir. İki hissədən ibarət olan isimdir ki, bunu heç vaxt təkdə işlədə bilmərik. Deməli, 10-cu sualda cavab oldu B variantı. Növbə 11-ci suala baxırıq. Yenə correct variant, doğru variantı seçməliyik. Modal feillər sabah ə, böyük ehtimal ki, qarşınıza çıxacaq olan suallardandır. Modal feilləri yaxşı öyrənin. Modal feillərin hansından sonra to ədatı işlənir, hansından sonra to ədatı işlənmir? Bunları yaxşı bilmək lazımdır. Deməli, can, must, may, daha sonra need, should modal feillər var ki, bunlar özündən sonra to ədatı tələb etmir, sadəcə fel gəlmir dir başlanğıcı formada. Yerdə qalan have to, has to, had to, ought to, uh, to be able to, uh, felləri, modal felləri var ki, bunlar mütləq to ədatı ilə işlənir. İndi bizdə burada cümləmizdə needn't var. Əgər need modal need feili, need həm əsas feildir, həm modal feildir. Əgər need feili inkarını özü düzəldirsə, yəni əgər not hissəciyi ona artırılıb dəsə, deməli bu modal feildir. Və modal feildə özündən sonra to ədatı tələb etmir. Və mütləq özündən sonra fel gəlməlidir. İndi gəlin variantlara baxaq. 1-ci də vary feldir. Bəli ola bilər. 2-də take feldir. Ola bilər. 3-də this book ismi birləşmədir. Fel olmadığına görə need-dən sonra isim işlədə bilmərik. 4-də də to write to ədatı gəldiyinə görə need-dən sonra to işlədə bilmərik. Əgər need-ə not hissəciyi artırılırsa, deməli bu modal feldir əsəs fel deyil və əgər modal feldirsə modal feldən sonra mütləq fel başlanğıc formada gəlməlidir. Yəni 1 və 2 a variantı doğru cavabdır. Nöbet 12-ci suala baxırıq. Sinonimlər cürgəsini seçməliyik. Səbək qarşınıza çıxacaq olan mövzulardan biridir ya sinonimlər ya da antonimlər mövzusu. İndi gəlin sözlərə baxaq, müəyyənləşdirək görək hansılar sinonimlərdir. Sinonimlər yaxın mənalı sözlərdir. Bəzən sinonim sözünü yazmırlar, sinonimin yerinə close meaning sözünü yazırlar. Close meaning birləşməsini siz görən kimi bilməlisiniz ki, si sinonim axtarırsınız. 1-ci də tidy və neat, tidy və neat hər ikisi təmiz səliqəli deməkdir. Deməli bir doğru cavabdır. İkincidə pass fail, pass keçmək deməkdir, fail kəsilmək deməkdir. Yəni tutaqım ki, pass də exam imtahanından keçmək, fail də exam imtahanından kəsilmək antonimlərdir. 2 yanlış cavabdır. Receive və accept sözlərinin hər ikisi almaq, qəbul etmək deməkdir və sinonimdir wrong right antonimlərdir. Wrong yanlış deməkdir. Right e, doğru deməkdir. Similar və different də antonimlərdir. Similar oxşar, different müxtəlif deməkdir. Deməli 1 və 3b variantı doğru cavabdır. Nöbətə 13-cü suala baxırıq. 12-ci sualda yenə doğru variantı seçin deyir və mövzumuz uh, let me give you variantlara baxanda görürük ki, mövzumuz isim isimlərin cəmlənməsi, sayıla bilməyən isimlər mövzusudur. Uh, let me give you. Uh, bu hissə əslində bizə lazım deyil. Biz sadəcə bu variantlara baxaraq da doğru cavabı seçə bilərik. Advice sözünü bilməliyik. Advice sözü sayıla bilməyən isimdir. Həmişə tək də tə işlənən isimdir. Sayıla bilməyən ismi biz heç vaxt a an artikl ilə və ya xod saylarla işlədə bilmərik. Ona görə a variantı yanlışdır. B variantında some advice. Bəli, some advice deyə bilərik. Advice sayıla bilməyən əyin ismidir, samda həm sayıla bilən, həm sayıla bilməyən isimlərlə işlənə bilər. Ona görə B variantını doğru cavab kimi götürürük. C variantında a good advice birləşməsi yanlıştır, çünki yenə qeyd edirik, advice sayıla bilməyən ismi, e a artikl ilə işlənmir. D variantında advice sayıla bilməyən isimdir və heç vaxt cəmlənə bilməz, sonuna -s şəkilçisi artırıla bilməz. Buna görə yanlışdır. E-də də bayaq qeyd etdiyimiz kimi heç vaxt sayıla bilməyən ismi saylarla işlədə bilmərək ona görə E variantı da yanlışdır. 13-də cavab oldu. B variantı. 14-cü sual, hansı cümlələr məchula çevrilə bilmir? Which sentence cannot be changed into passive? Hansı cümlələr məchula çevrilə bilmir? Şərti öyrənin, bəzən belə şərt düşür. Yəni bəzən düşür ki, bu cümləni məchula çevirin, bəzən də düşür ki, hansı cümlələri məchula çevirmək olmaz. Baxın, 14-cü sualın şərtini tövsiyə eləyirəm ki, öyrənin. Bilin ki, belə yazılırsa deməkdir ki, hansı cümləni məchula çevirmək olmaz. İndi gəlin baxaq. O cümlələri məchula çevirə bilmirik ki, o cümlənin tamamlığı olmasın. Birincidə we made her stay at home. Xəbər made-dir və made-dən sonra gələn her əvəzliyi tamamlıqdır. Yəni cümlənin tamamlığı var. Biz bu cümləni məchula çevirə bilərik. Bir yanlışdır. Bir olan cavabları çıxırıq. İkincidə David has never been abroad. Burada gördüyünüz kimi tamamlıq yoxdur has been xəbərdir abroad da yer zərfindir cümlələrin tamamlığı yoxdur deyə biz bu cümlələri məculla çevirə bilmirik biri 2-dir 3 də it happened during the night. E, əgər cümləniz itlə başlayırsa, adətən o cümlələri də məçulə çevirmək olmur, yəni cümlədə tamamlıq olmur. E, deməli, biri də 3-dür. 4-də isə Miriam called the police. Called felindən sonra gələn polis sözü isimdir və əvəzlik, e, daha doğrusu tamamlıqdır. Deməli, 4-ü də məçulə çevirə bilərik. 2 və 3, yəni D variantını biz məçul növə çevirə bilmirik. Yenə qeyd edirəm, cümlənin əgər tamamlığı yoxdursa, unu məcəl növlə çevirmək olmaz Nümunə 15-ci sualla baxırıq. Article mövzusudur 15-ci sual. A uh, tourist arrive in the city from USA. USA-dakı U hərfi United sözünün qısaldılmışıdır. United States of America. Əgər bir e, birləşmədə United, Union, Kingdom, Republic kimi sözlər varsa, mütləq onların qarşısında the article işlənməlidir. Bəzən də bunlar qısa yazılır. Məsələn, USA, UN, US, UK kimi yazılır. Yəni U hərfi yazılır. Burda bilin ki siz o U hərfi United sözüdür və qarşısında mütləq the article işləməlidir. B-ni yanlış cavab kimi çıxdı. Daha sonra Australia Australia-nın qarşısında biz article istifadə etmirik və həmçinin Europe Avropanın da qarşısında article istifadə etmirik çünki Australia və Avropa ə, deməli ə, biri ölkə adıdır, biri qitə adıdır, materikadır. O zaman da qarşısında biz article istifadə bilmərik. Ona görə cavab oldu A variantı. Bir dənə United States of America-nın qarşısında ze article istifadə edəcək. Nepat 16-cı sualla baxırıq. 16-cı sual bağlayıcı mövzusudur. E, bağlayıcı mövzusunda deməli variantlara baxaq. Because, as, though və also. Deməli əziz şagirdlər because-la as eyni mənanı ifadə edir. İkisi də çünki deməkdir. Though da also ilə eyni mənanı ifadə edir. İkisi də baxmayaraq ki deməkdir. Bu tip testlərdə cavab ya 1-lə 2 olmalıdır ya da 3-lə 4 olmalıdır. Yəni ya de variantıdır cavab ya da e variantıdır. Niyə belədir? Çünki e, ya because-u seçməliyik, because-u seçməliyik isə deməli azı da seçə bilərik. Yox, əgər o zonu seçə biləriksə, deməli ol zonu da seçə bilərik. Bunlar e, ikili sinonimlərdir. İndi biz bilməliyik ki, cavab 1 2-dir yoxsa 3 4-dür. Yəni bu tip testlərdə cavab heç vaxt misal üçün because və yaxud also ola bilməz. 1 4 ola bilməz. Çünki biri çünki deməkdir, biri baxmayaraq ki deməkdir. E, Burda ya 2 dənə çünki seçməliyik, ya da 2 dənə baxmayaraq ki seçməliyik. Yəni ya deyə də, ya yə deyə cavab. E, i̇ndi biz cümləni tərcümə etməliyik ki, bilək hansını istifadə edəcəyik. We opened the window it was too hot inside. Biz pəncərəni açdıq, içəri çox isti idi. Biz pəncərəni açdıq çünki içəri çox isti idi. Deməli biz burada çünki istifadə etməliyik. Baxmayaraq ki içəri çox isti idi deyə bilmərik. Əgər olsaydı deyərik baxmayaraq ki içəri istid biz pəncərəni açmadıq. Yəni bir tərəfdə inkarlıq olmalı idi. Deməli because və as uyğun gəldiyinə görə cavab oldu D variantı. Səbəb qarşınıza çıxacaq bağlayıcılar mövzusu. Bağlayıcılar mövzusunu ə, ya tərcüm tərcümə edərək tapmalısınız, bəzən də tərcüməyə ehtiyac olmur. Bu zaman ə, siz bağlayıcıları əzbər bilməlisiniz. Bunlar hansılardı? asə or, naizə nor not only but also, both and tipli bağlayıcılar var ki, bunlar qoşa halda işlənirlər. Əgər mən dediyim formada bunları öyrənib bir kənara yazıb sabahı hazır vəziyyətdə getsəniz, qarşınıza çıxsa o testində cavabını tapa biləcəksiniz. Növbəti 17-ci suala baxırıq. 17-ci sual zamanlar mövzusudur. Choose the correct tense form, yəni doğru zamanı seçməliyik. Ümumiyyətlə imtahanlarda fikir verirsinizsə zaman testlərində, zamana aid olan testlərdə zaman zərfi salırlar, bir göstərici salırlar. Burada da bizim göstəricimiz var, yesterday sözüdür. E, amma at 9 o'clock-i yesterday, yəni dünən saat 9-da. Bizə dəqiq vaxt verilibdi. Yəni sadəcə yesterday olsaydı başqa zaman seçərdi. Yesterdaynin qarşısında at 9 o'clock, yəni dəqiq vaxt verilibdi deyə, deməli biz başqa zaman seçəcəyik. Deməli biz keçmiş davam edici zaman, yəni past continuous seçməliyik, dəqiq vaxt verilibdi deyə. Yox, əgər dəqiq vaxt verilməsəydi, eləcə yəssə də olsaydı, bu zaman biz past simple seçməli idik. Deməli, keçmiş davam edici zamanı necə düzəldirik? was və isdigən fel -ing. E, bu da E variantına uyğun gəlir, was watching. Ümumiyyətlə dəqiq vaxt, keçmişdə dəqiq vaxt, indi dəqiq vaxt, gələcəkdə dəqiq vaxt, bunların hər biri davam edici zaman formalarına uyğun gəlir. A variantı indiki davam edici zamandır, yanlışdır. B variantı keçmiş sadə zamandır. Əgər at nine o'clock sözü olmasaydı biz beyni seçə bilərdik. C variantı indiki zamandır, D isə indiki bitmiş zamandır. Növbəti 18-ci suala baxırıq. 18-ci sual söz önü mövzusudur. I watch films and listen music in different language. Biz bilməliyik ki, watch və listen sözlərindən sonra hansı article gəlməlidir? Daha doğrusu hansı söz önü gəlməlidir? Watch-dan sonra biz söz önü istətmirik. Watch heç bir söz önü ilə işlənmir, amma listen nəyəsə qulaq asmaq mənasında to ilə işlənir. Deməli, birinci də heç nə işlətməyəcək, ikinci tərəfdə to istədəcək. Bu da C variantına uyğun gəlir söz önü mövzusu da sabah ə, mütləq ki qarşınıza çıxacaqdır. Axır vaqtlarda sadə sözönlərini salırlar. Ə, düşünürəm ki ə, az da olsa sözönü mövzusunda məlumatınız varsa, ə, vəziyyətdən çıxa biləcəksiniz. 19-cu suala keçid edirik. Altında xətcəkilmiş sözləri bir əvəzliklə əvəz etməliyik. Choose the correct pronoun, yəni doğru əvəzliyi seçin. The teacher. The teacher fikr verirsinizsə üçüncü şəxsin təkindədir. Amma biz bunun qadın yoxsa kişi olduğunu bilmirik. Yəni odur, o ya heydi, ya şeydi. Yəni bunun hansı olduğunu bilmirik. Ona görə the yazılan variantları biz yanlış cavab kimi çıxar. İndi ikinci tərəfə baxaq. The students. Students də cəm dır. Cəm dır və özündən əvvəl to söz önü gəlibdir. Biz bayaq dedik ki, söz önü və feillərdən sonra mütləq obyekt əvəzliyi gəlməlidir. Deməli biz the studentsi cəm əvəzliyə dəyişməliyik. 3-cü şəxsin cəmi ev olan bir əvəzliyə çevirməlik və mütləq obyekt ə, formada olmalıdır. Burada A variantına uyğun gəlir. Ə, deməli, teach give a lot of homework to the students. Müəllim şagirdlərə çoxlu ev tapşırığı verdi. Students, yəni onlara çoxlu ev tapşırığı verdi. B variantı uyğun gəlir. Daha doğrusu A variantı uyğun gəlir. B variantında him var, üçüncü şəxsin təkidir, yanlışdır. Əgər burada the students yox, student olsaydı, yəni "s" şəklində olmasaydı, təkdə olsaydı bunu seçə bilərik. C-ni isə heçcürə seçə bilmirik, çünki cümlənin sonunda heç vaxt şəxs əvəzliyi işlənə bilməz. They şəxs əvəzliyidir. A variantı doğru cavabdır. Növbəti 20-ci suala keçid edirik. 20-ci sual "make a sentence", yəni cümlə düzəltmə mövzusudur. Language is international English and Sözləri mən belə oxuyuram və bundan sonra beynimdə bir cümlə formalaşır. Cümlənin mübtədasını müəyyənləşdiririk. Cümlənin mübtədası English, yəni 1 4, daha sonra xəbər is, sonra an international language. İngilis dili beynəlxalq bir dildir. English is an international language. 4 2 5 3 1 variantı, yəni B variantı doğru cavabdır. Əsiz bunu ə, ya mənim işlətdiyim üsuldan istifadə edərək ə, işləyə bilərsiniz, ya da variantlarla gəlirə işləyə bilməsizsə, variantlara bir-bir baxaraq, variantlardakı ə, rəqəmləri ifadə edən sözləri yan-yana deyərək tələffüz edərək uyğunluğunu doğru olub-olmadığını yoxlaya bilərsiniz. 21-ci sualla baxırıq. Choose the correct interrogative first, sual cümlələrini seçin. Ə, burada foreign languages do you know? Deməli gördünüz ki, foreign languages ismi birləşmə gəlibdir. Biz elə bir sual sözü seçməliyik ki, onlar ismi birləşmə ilə işlənsin və həmçinin cəm isimlərlə işlənə bilsin. What foreign languages deyə bilərik və which foreign languages deyə bilərik. Bəli. How muchdan sonra, muchdan sonra heç vaxt cəm isim gələ bilməz. Languages sözü cəmdədir. Ona görə 2 yanlışdır. 4-də də how long özündən sonra mütləq köməkçi fel tələb edir. Yəni how long do you da, və yaxud does he, did you və s. kimi köməkçi fellə işləməli. Ona görə 4 də yanlışdır. 1 və 3 B variantı doğru cavabdır. What foreign languages do you know? Which foreign languages do you know? Tərcüməsi hansı xarici dilləri bilirsən. Növbəti 22-ci və sonuncu suala keçid edərək, burada choose the correct variant mövzu mübtəda da xəbər uzlaşmasıdır. Əgər mübtədamız cəmdədirsə xəbəri də cəm eləməliyik. Mübtədamız təkdədirsə xəbəri də tək etməliyik. Tək xəbərlər hansı xəbərlərdir? Tək xəbərlər sonunda s şəkilçisi olan xəbərlərdir. Birə baxaq. A hundred sportsmen, a hundred sportsmen cəmlik bildirən bir birləşmədir, 100 idmançı. Cəm olduğuna görə biz burada was yox, were istifadə etməliyik. Çünki was-da s var deyə, baxın burada s səci var deyə o təklik bildirir. Ona görə bir yanlışdır. Ümumiyyətlə ismin qarşısında əgər a hundred, a million, s thousand, five, 10 vəsailər birdən başqa say gəlirsə, o zaman mütləq ismi cəmə çevirmək lazımdır və avtomatik xəbər də cəm olmalıdır. Bir yanlışdır. Bir olan cavabları çıxırıq. O zaman B və E variantları və C variantı yanlış cavab kimi çıxır. 3 2 də a number of people have written about this subject. A number of a number çoxlu deməkdir, çox deməkdir. Deməli özündən sonra isim cəm dədir və fel də have cəm dədir. Bu doğru cavabdır. Üçcüdə the number of people, the number isə sayı deməkdir. Bu zaman öz zaman mədən sonra isim cəmdə olmalıdır people, amma xəbər mütləq təkdə olmalıdır. Yəni we yox, was olmalı idi burada. Üç yanlışdır. Dörddə isə the benefits of computer technology are endless. O'lu birləşmələrdə Of-dan əvvəlki söz mübtəda hesab olunur. Yəni benefit sözü mübtədadır, cəmldədir. Bu zaman özündən sonra xəbər cəm olmalıdır. Yəni oflu birləşmələrdə of-dan əvvəlki söz əsas götürülür. Of-dan sonrakı söz bizi maraqlandırmır. Of-dan əvvəlki söz benefit cəmldə olduğuna görə özündən sonra xəbər are cəmləşlənirdi. Bəli, doğrudur. 2 və 4 doğru cavabdır. A variantı. Bu qədər əziz şagirdlər, əziz məzunlar, ə, sabahki imtahanda hər birinizə uğurlar arzulayıram. Qeyd etdiyim mövzuları öyrənməyinizi tövsiyə edirəm. Bir də qeyd edirəm, sabahı hansı mövzular düşəcək? Sifət və ya zərf mövzusu ə, düşəcək, mütləq ikisindən biri olacaqdır. Əvəzlik mövzusu mütləq düşəcəkdir. Daha sonra kəmiyyət bildirən sözlər mövzusu olacaqdır. Ə, i̇sim mövzusu, sayılan, sayılmayan, tək, cəm, isimlərin cəmlənməsi mövzusu olacaqdır. Modal feillər qarşınıza çıxacaq olan mövzular sırasında onlara yaxşı nəzər salıq, xüsusilə tu adatlı və tu adatsız işlənən modal feillər. E, sonra e, deməli məçhul növ, cümləni məçhula çevirin və ya xot cümlələrini e, hansı cümləni məçhula çevirə bilmərik tipli e, test olacaqdır. E, article mövzusu, bağlayıcı mövzusu səbəq qarşınıza çıxacaqdır. Bağlayıcıları ya əzbərləyin, e, ikili halda olan bağlayıcıları əzbərləyin, digərlərinin tərcüməsini əzbərləyin və cümlələri tərcümə etməyə çalışın ki, bağlayıcıyı düzgün işləyə biləsiniz. Zamanlar mövzusu sabah qarşınıza çıxacaqdır. Söz önü mövzusu niqteləc olacaq. Makeup a sentence, yəni cümlə düzəltmə mövzusu qarşınıza çıxacaqdır. Daha sonra mübtəda xəbər uzlaşması sabah imtahanda ola bilər. Bu mövzulara nəzər salsanız, yaxşı öyrənsəniz, sabahki imtahanda da uğurlu nəticə əldə edəcəyinizə inanıram. Bu qədər əziz şagirdlər və əziz məzunlar, hər birinizə uğurlar arzuluyuram. Bol şans və zehin açıqlığı arzuluyuram. İmtahandan çıxdıqca bizi də xəbərdar etməyi unutmayın. Necə yazdınız, suallar deyə bizi də məlumatlandırmağı unutmayın. Bütün abiturientlərə, bütün məzunlara arzularına çatmağı diləyirəm. Bu günlük bu qədər. Növbəti videolarda görüşənədək, hələlik.